Bugün yerden göğden, havadan, dağdan daştan danışırıq. Havalanmış daş ürəkli cənablardan danışmırıq. Çünkü biz havadan danışırıq. Bugün sudan, havadan, torpağdan danışırıq. Vətən torpağını havaya sovurup satanlardan danışmırıq. O torpağa anlam verip onu vətən edən sərhədləri qoruyanlardan danışmırıq. Sərhədləri öz canları, öz qanları bahasına qoruyanlardan, o qəhrəman oğullardan, oğlumuzdan danışmırıq. Oğlumuzun havalara uçurulmuş arzusundan da danışmırıq. Biz torpağa ana vətən anlamını təsdiqləyən anamızdan da danışmırıq. Çünki biz havadan danışırıq. Özümüzə xoş gəlsə də yalnız boş-boş danışırıq. Dara düşəndə də Allaha təvəkkül. Təvəkkülü tanımırıq, amma Allah havadadır. Biz havadan, dağdan, daşdan, torpaqdan danışırıq. Ətrafında min bir dərdi olan insan sudan havadan danışırsa, havayı danışmaqdan başına hava gəlir. Biri qudurub havalanıb, biri də boş-boş havadan danışır. Havadan, havayı danışmaqdan başınıza hava gəlir. Hava demişkən, havanın soludur. Təbrizdə hava bulutlu, Bakıda hava küləkli. İkisində də tufan atacaq.